Şəhərin tam mərkəzində Heydər Əliyev parkının düz yanında 12 mərtəbəli tam yaşayışlı binanın 8-ci mərtəbəsində kupçalı, orijinal, 2 otaqlı, super təmirli mənzil satılır. Bura mənzilimizin mətbəx hissəsidir, hazır köç yaşa mənzildir. Alıb həmən köçüb yaşaya bilərsiniz. Orijinal 2 otaqlı 80 kvadrat metrdir sahəsi, orta mərtəbədir. Heydər Əliyev parkının düz yanında yerləşir Xırdalan şəhərində. Gözəl bir mənzildir. Kupçalıdır. Burada yerləşir digər otaq, yataq otağı. Qiymət 120 min manatdır. Real alıcıya endirim nəzərdə tutulub. Hamam, tualet ayrı-ayrılıqda yerləşir. Əlaqə saxlayıb, gəlib baxa bilərsiniz.